Bugün Xətai rayonu ərazisində Bravo supermarketdə silahlı insident törətməkdə şübhəli bilinənlərdən bir nəfər saxlanılıb. Qafqazinfonun məlumatına görə polisə silahlı müqavimət göstərən bir nəfər isə məhv edilib. Daxili İşlər Nazirliyindən bildirilib ki, əməliyyat tədbirləri davam edir. Əlavə məlumat veriləcək. Qeyd edək ki, hadisə zamanı odlu silahdan açılan atəş nəticəsində Unibankın əməkdaşı Samir Şaydayev müxtəlif xəsarətlər alıb, onun mühafizəsini təşkil edən rəqəmsal inkişaf və nəqliyyat nazirinin əməkdaşı Rüfət Həşimov isə ölüb.